Tatar mətbəxinə ait çak-çak. Bir çak-çak olur. O qədər var ki, nöşünə rahat olursan. Burnun işləmir. Onun əlacı var. Birdən-birə vırırsan, tutar, hər şey açılır. Hələ bu? Və nədir? Bir dəqiqə göstərin. Rəis sənsən, sən bilirsən. Sən mənə aşiq, rəisin, mən sənə aşiq. Ciddiyəm, Sən qəşə çay dəmliyirdin. Nəxər eləyim, ikisini eyni anda necə eləyim? Nə olur bala, nə olur bala. Saxla, özüm eləyərəm onu. Yo, eləyirəm. Uzaqbaşı əti sən çəkəcəksən. Onu sən çəkmirsən ki, maşın çəkir. Nə gözəl. 23 oktyabr, saat 13-də, ARB-də. Sən getdin, sənə yaxşı yox. Baş sponsor, final mətbəx yağı. Sponsorlar, Aura, Kristalex qab yuyan maye, West mətbəx və məişət avadanlıqları.